Ulu öndərimiz Heydər Əliyevin 95 illik yubileyinə həsr olunmuş ağac əkmə kampaniyasında şəhərimizin bütün təşkilatlarının partiya fəalları yaxından iştirak edirlər və bizləri çox sevindirir ki, bu ilki ağac əkmə kampaniyası da çox uğurla həyata keçirilir. İnanıram ki, bu il əkiləcək və əkilmiş ağaclar əvvəlki illərdə olduğu kimi böyüyəcəklər və şəhərimizin sakinləri bu ağacın kölgəsindən bəhrələnərək öz istirahətlərini yaxşı formada təşkil edəcəklər. Həmçinin biz bilirik ki, ulu öndərimiz ağac əkməyi çox sevirdi və biz də bu səbəbdən bu ənənəyə sadiq qalaraq hər il Heydər Əliyev Park kompleksində ağac əkmə kampaniyası həyata keçirdirik və bunu özümüzə borc bilirik. Bugün ulu öndərin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş Gəncə şəhərində ağac əkimi kampaniyası keçirilir. Və biz təhsil işçiləri də həmin kampaniya qoşulmuşuq. Bugün doğrudan da hər birimizin iftixar hissimizdir ki, belə bir kampaniyada iştirak edirik. Hər il bu aksiyalarda iştirak edirik, bundan sonra da iştirak edəcəyik ki, şəhərimizin hər tərəfi yaxşılığa bürünsün. Bütün tədbirlər planımıza uyğun olaraq Ulu Öndər Heydər Əliyevin anadan olmasının 95 illik yubileyinə həsr edilmiş tədbirlərimizdən də biri ağac əkmə kampaniyası idi. Bugün bunu müvəffəqiyyətlə yerinə yetirdik. Hər il olduğu kimi bugün şəhər ictimaiyyəti burada çox fəal iştirak edir. Onu da qeyd etmək istəyirəm ki, bu təşəbbüsdə gənclərimiz də çox fəal iştirak edir. Ümumi lider Heydər Əliyevin 95 illik yubileyinə həsr olunmuş Hərəyə bir ağac aksiyası həyata keçirilir və bu aksiyada iştirak etdiyim üçün, belə bir gözəl tədbirdə olduğum üçün qürur duyuram. Hərəyə bir ağac əkək kampaniyası çərçivəsində tələbə gənclərlə birlikdə yüzlərlə ağac əkdiyim üçün çox məmnunam. Biz sadəcə yeni ağaclar əkmirik, həm də köhnə ağaclara qulluq edirik, ətrafı yaşıllaşdırırıq. Bu ağacların əkilməkdə səbəbi biz gənclərin asılı vaxtlarını təbiət qoynunda səmərəli keçirməyini və şəhərimizin gözəlliyini daha da gözəlləşdirməkdir.